Herkese salam. Yine ben Anar Usta. Növbəti işimizi müştərimizə təhvil verdik. Bu kompleksi keçən səfər natamam vəziyyətdə çəkib sizlərlə paylaşmışdım. Mərmərləri yox idi, altının qapısı, divarın qabancığı. İndi hamısı tam hazır vəziyyətdə. Mərmərlər qoyuldu, divarın qabancığı vuruldu. Manqalımız ümumilikdə 5 metr yerdə yığılıb. 1.40 mangal, 16 şişlik. Mangalımızın solunda moyka, moykanın yanında isti stolu. Mangalımızın sağındasa ocaq üstü peç. Bu peç həm odunla işləyir, həm qazla. Yəni bunu təndir kimi də işlətmək olur. Bu peçin halqalarını çıxardıb, bu arada da halqalarını çıxardıb. Bunun öz xüsusi ağzı var ki, bunu təndir kimi istifadə etmək olur. 8 şişdən ibarətdir. Şişlərinə ət keçəndən sonra bura sallanır. Yəni təndir kebab pişirmək olur. Bu peçimizin klapanı bağlanır ki, isti getməsin. İçinin istiliyini bilmək üçün termometr. Bu peçimizin qapağı, altdakı da küllüyü. Peçimizin də yanında müştərinin istəyinə görə qaz peçi qoyuldu. Kompleksimiz tam hazır vəziyyətdə. Manqalımızın lakı vuruldu, içində işıq. Allah müştərimizə xeyir versin.